Nəsimi və Xətai rayon sakinləri Bakı şəhərində yerləşən istənilən DOST Mərkəzinə müraciət edərək xidmət ala bilərlər. Bakı şəhəri qeydiyyatında olan sakinlərə paytaxtda fəaliyyət göstərən bütün DOST Mərkəzlərində xidmət göstərilir. Hazırda paytaxt Bakıda 4 DOST Mərkəzi fəaliyyət göstərir. Burada vətəndaşlar əlillik, pensiya, müavinəttlər, sosial sığorta, mәşğulluq və digər sahələrə əhatə edən 155 növ xidmətdən yararlana bilərlər.